Silah nöqtə istifadə edilir. Hal-hazırda isə 3 qapı şəkil dolabını göstərir. Ölçüsü 1.20-nin hündürlüyü gördüyünüz kimi 1.80-dir. Təmiz materialı yığılıbdır. Belarusiya istehsalı materialları sadəcə biraz çox istehsal edilmiş kimi hal-hazırda qiymət baxımından ucuzdur. İçi tərtəmizdir. Bir tərəfi asılqan polkalıdır. Bir tərəfdə də 4 polka yeri mövcuddur. Qiyməti isə hal-hazırda 160 manat çatdırılma ilə bir yerdədir.